Bugün Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlıları Neftçalan İcra Hakimiyyətinin binasına daxil olub. Unikal Orqun məlumatına görə Neftçalanın İcra Hakimiyyətinin başçısı İsmail Vəliyev rüşvət alarkən DTX tərəfindən tutulub. Qeyd edək ki, Neftçalan İcra Hakimiyyətinin başçısı İsmail Vəliyev Azərbaycan Respublikasının ilk baş prokuroru İsmət Qayıbovun bacısı oğludur. Yerli medianın yazdığına görə Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlıları Neftçalan İcra Hakimiyyətinin binasına daxil olub. Bildirilir ki, Neftçalanın icra başçısı İsmail Vəliyev rüşvət alarkən DTX tərəfindən tutulub. Oxazlı xəbərinə görə İsmail Vəliyevin adı bundan əvvəl xeyli qalmaq aldı hallanıb. Yerli mətbuatda İsmail Vəliyevin qanun pozuntularına yol verməsi ilə bağlı bir çox iddialar yer alıb. Məlumatların birində qeyd olunurdu ki, icra başçısı Neftçalada özünə bazar tikdirib və bazarın ətrafındakı dükanları söktürüb. Ümumiyyətlə, İsmail Vəliyev yerli sahibkarları sıxışdırması xəbərləri ilə gündəmə gəlib. Bundan başqa, icra başçısının fəaliyyətinin rayonda kütləvi narazılıq yaratdığı haqqında da xəbərlər mediada yer alıb. Onun Neftçalan sakinlərindən pay torpaqlarının zorla alınması əməliyyatına rəhbərlik etməsi də yazılanlar siyahısındadır. İsmail Vəliyevin qurduğu şəbəkənin rayon səhiyyəsini bərbat hala qoyması yazılırdı. İcra başçısının hakimlərə tas qoyması barədə məlumatlar informasiya məkanında dövriyyəyə buraxılıb. Bundan başqa icra başçısının səyi və təşəbbüsü ilə xeyli işçinin maaşının mənimsənildiyi də bildirilir. İcra başçısının qohumluq əlaqələrini işə salaraq vəzifəsindən sui-istifadə etməsi, bununla da rayonda bütün təşəbbüsü ələ alması barədə məlumatlar da mətbuat səhifələrində çoxdur. Qeyd edək ki, İsmail Vəliyev 2011-ci ildən Neftçalanın icra başçısıdır.